Əmək pensiyaları haqqında qanunla təkcif edilən dəyişikliklər pensiyaların daha çox artırılmasına imkan verəcək. Bunu Trendə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin özü Sevinc Hüseynova deyib. Deputat bildirib ki, Azərbaycan sosial yönümlü dövlətdir və Azərbaycan dövlətinin apardığı siyasətin mərkəzində vətəndaş dayanır. Cənab prezident İlham Əliyevin apardığı siyasət hər zaman əhalinin sosial rifahının yaxşılaşdırılmasına yönəlib və bu istiqamətdə ardıcıl olaraq tədbirlər həyata keçirilir. 2018-ci ildən başlayaraq ikinci mərhələdə pensiya sistemində islahatlar aparılıb və bu sayədə inqilabı dəyişikliklər olub. Ölkə prezidentinin bu ilin fevral ayında imzaladığı əmək pensiyacılarının sosial müdafiəsi sayəsində əlavə tədbirlər haqqında sərəncamı ilə nazirlər kabinetinə iki tapşırıq verilmişdi. Belə ki, qulluq stajına görə əlavə alan əmək pensiyacılarının, o cümlədən dövlət qulluqçusu, hərbi və xüsusi rütbə daşayan şəxslər, vergi ədliyyə əməkdaşları Hakimlərin əmək pensiyalarının indeksləşdirilərək artırılması mexanizmi ilə bağlı tapşırıq verilmişdi. Əmək pensiyalarını indeksləşdirməklə artılması mexanizminin və 2022-ci ildə əmək pensiyalılarına ödənilən maddi yardımın, yəni 200 manat və ya qulluq əlavəsi alan şəxslərə ödənilən pensiya məbləğinin 10 faizi miqdarında 2023-cü ilin yanvarın 1-dən etibarən pensiyaların tərkibinə daxil edilməsinə dair təkliflər təqdim etmək. Bu tapşırıqların icrası ilə bağlı Bu vafeq nazirlik tərəfindən təkliflər hazırlanıb və əmək pensiyası haqqında qanunda dəyişiklikdə həmin təkliflər əsasını tapıb deyə deputat bildirib. O qeyd edib ki, ödənilən pensiyalılara onların sosial müdafiəsini gücləndirmək məqsədi ilə ödənilən 200 manat məbləğində maddi yardımın pensiyaların tərkibinə daxil edilməsi və ümumi məbləğin gələn ilin 1 yanvar tarixindən indeksləşdirilməsi pensiyaların daha çox artımını təmin edəcəkdir. Eyni zamanda bu dəyişikliklərin əsas mahiyyəti ondan ibarətdir ki, Pensiyacılarının pensiyalarının indeksləşdirilməsində olan fərq aradan qaldırılsın və vahid indeksasiya metodu əsasında əmək pensiyacılarının pensiyaları hesablansın. Yəni qulluq stajına görə əlavə olan əmək pensiyacılarının pensiyasına 3-5 ildən bir əlavə edilirsə və ya pensiyaları artırılırdısa, yeni indeksasiya metoduna keçiddən sonra hər iniləvəlində qulluq əlavəsi alan şəxslərin də pensiyası digər şəxslərin pensiyası kimi indeksləşdiriləcək. Yəni qulluq stajına görə əlavə almaq hüququ olan şəxslərin pensiyası hər il indeksləşdiriləcək. Əvvəlki metoda nisbətən indi daha çox artacaq. Onların sosial rifahı yaxşılaşmış olacaq. Pensiya artımlarında vahid indeksasiyanın tətbiq edilməsi pensiyaların inflyasiya təsirlərindən qorunmasını təmin etmək edən dünyada geniş tətbiq edilən bir mexanizmdir. Bundan sonra Azərbaycanda da əmək pensiyaları hesablanacaq. Vahid indeksasiya metodu ilə hesablama inflyasiyanı nəzərə alınmasını imkan verəcək ki Bu da çox önəmli bir məsələdir. Bu qədər ki, əmək pensiyaları haqqında qanunla təşkil edilən dəyişikliklər bilməzsin planlarda birinci oxunuşda qəbul edilib. Bu il Azərbaycanda orta aylıq əmək haqqının ötənlə müqayisədə 0.5% artaraq 811 manata çatması gözlənir. Report xəbər verir ki, bu barədə Deloitte şirkətinin hesabatında bildirilir. Bu ildən Azərbaycanda maaşların minimum həddi 250 manatdan 300 manata çatdırılıb. Bu islahatın gələcək illərdə orta maaşın artmasına rəğ gözlənilir. 2023-cü ildə Azərbaycanda orta aylıq əmək haqqının 0.2%, 2024-2025-ci illərdə isə 0.8% artaraq müvafiq olaraq 992 manat, 1058 manat və 1143 manat olması ehtimal edilir deyə sənəddə qeyd olunub. Xatırladaq ki, Dövlət Statistika Komitəsinin məlumatına görə 2021-ci ildə Azərbaycanda orta aylıq nominal əmək haqqı 724 manat olub. Bu